Dizelmiş yerek sahalarında sonda məhsul alınır. Biz artık o məhsul yığımı dövründə həyata keçiriləcək tədbirlərdən danışırıq. Məhsul yığımı əsasən günün erkən vaxtlarında, yəni səhər-səhərlər şeh təmizlənəndən sonra, şeh çəkiləndən sonra həyata keçirilməlidir. Əgər şehli məhsul yığılarsa, o soyuducuya girəndə onun üzərində xəstəliklərin əmələ gəlməsi və daşınma riskləri əmələ gəlir ki, yolda bu məhsul daşıyıb ixrac eləmək olmaz və yaxud da çox qalanda, bazara çıxardanda da yenə onun üzərində müəyyən ləkələr əmələ gəlir məhsulun. Şeh çəkiləndən sonra məhsul yığılmalı, məhsula bir dəfə əl dəyilməlidir. Yəni məhsul yığılanda məhsul birbaşa bazara gedəcək qablara yığılmalıdır. Bu zaman işçilər İndi görəcəksiniz sahədə, müəyyən o sahənin içərisində üstündə plastik yeşiklərin və yaxud da taxta yeşiklərin o üstündə qoyulan müəyyən arabalar hazırlanıb. Onun üzərində bir dəfə koldan məhsulu dərməklə yeşiklərə yığılır və o da birbaşa, elə sahədəcə götürür, o çeşidlərə ayrılır və birbaşa bazara çıxarılır. Çiyələyin üzərində əl bir neçə dəfə toxunarsa, həmin toxunmuş yerlər çox, çiyələk bitkisi çox zərif olduğu üçün onun üzərində müəyyən ləkələr, sonralar da həmin hissələrdən çürüməyə və məhsulun bazar keyfiyyətinin itirilməsinə gətirib çıxardır. Çiyələk meyvələri əsasən yığılanda yetişmiş meyvələr yığılmalıdır. Çiyələk meyvələri göy-göy yığmaq olmaz. O klimatik deyil, deməli belə götürək də, etilinə bağlı yetişkənliyi yoxdur. Sonradan, yığılandan sonra yetişmir.